أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And olsun dan yerine, and olsun on geceye, and olsun cütə və təkə, and olsun keçib getməkdə olan geciyə, məyər bu andlar ağıl sahibi üçün kifayət deyilmi? Məyər görmədinmi ki, Rəbbin nələr etdi Ad qövmünə, sütunlar sahibi İrəm qəbiləsinə? Halbuki, yeryüzündə onlar kimisi xəlq edilməmişdi. Ha belə, vadidə qayaları yonan Səmud qövmünə, eləcə də sütunlar sahibi Firona, onlar o kəslər idi ki, ölkələrində həddi aşmış, çoxlu fitnə fəsad törətmişdilər. Rəbbin də onları əzabla qamçıladı. Həqiqətən sənin Rəbbin nəzarət edir. İnsana gəlincə, Rəbbi onu sınayıb ehtiram göstərəndə və ona nemət verəndə, Rəbbim mənə ehtiram göstərdi, deyər. Amma onu sınamaq üçün ruzisini azaldanda, Rəbbim məni alçaltdı, deyər. Xeyr, əslində siz yetimə ehtiram göstərmirsiniz. Kasıbı yedirməyə bir-birinizi təhrik etmirsiniz. Mirası hərisliklə yeyirsiniz. Var dövləti də hərisliklə sevirsiniz. Xeyr. Elə ki, yer lərziyə gəlib parça-parça olacaq. Sənin Rəbbin və səf-səf düzülmüş mələklər gələcək və o gün cəhənnəm gətiriləcək. O gün insan günahlarını xatırlayacaqdır. Lakin bu xatırlamanın ona nə faydası? O, kaş ahirət həyatım üçün əvvəlcədən hazırlıq görəydim, deyəcəkdir. O gün heç kəs Allahın verdiyi əzab kimi əzab verə bilməz və heç kəs onun buxovladığı kimi buxovlaya bilməz. O gün möminə deyiləcəkdir, ey arxain olan kəs, razı qalmış və razılıq qazanmış halda öz Rəbbinə tərəf dön, mənim qullarımın cərgəsinə keç, cənnətimə daxil ol.